İrana bağlı Kətaib Hizbullah terrorçu qruplaşması Amerika Birleşmiş Ştatlarının İraqdakı Ayn Əl-Əsəd hərbi bazasına hücum elədiklərini etiraf edib. RTV xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, qruplaşma Amerika bazasını PUA-lardan hədəfə aldıqlarını etiraf edib. Eyni zamanda bazaya 4 ədəd Grad raketinin atıldığı da qeyd olunub. Amerika Birleşmiş Ştatlarının rəsmilərinin verdiyi məlumata görə, dünən İraq və Suriyadakı Amerika və müttəfiq qüvvələri bu ay 23-cü dəfə olmaqla PUA və raketlərlə hücuma məruz qalıb. Oktyabrın 17-dən 30-una qədər ABŞ və koalisiya qüvvələri İraqda ən azı 14, Suriyada isə 9 dəfə hücuma məruz qalıblar deyə mənbə söyləyib.